Bak aga, o vaxtı yandırılan yerdi bak. Meşanı yandırmışlar, Laçından Ermənilər çıxanda. Hemen o vaxtı o yandırılan meşadır. Çıxmışam ora. Görürsünüz nətər yanıb ağaçlar. Bak. Ha, indi buradan hələm qalxıram, yavaş yavaş yuxarı. Kəllə qalxacam. Gəzirik də. Bu da belədir ha. Baxın. O da yeməyimiz, pusamız götürmüşük, buralarda yeyəcəyik. Ha, oldu. Bu qədər. Vay! Abi görürsən, sustu, sustu. Gəliyorum, gəliyorum. Aşağıda qaldı çörək. Sun dağları, dağları.